Salamlar, vaxtınız xeyir olsun dəyərli müəllimlər, hər birini salamlayıram. Yenə mən Elnur Mehdili, bugün sizlərə bərabərəm. Bugün sizlərə sayca 12-ci sınağımızı təqdim edəcəm. Demək, bugün sınaqların devamı inşallah sertifikasiya imtihanına qədər davam edəcək. Qeyd edim ki, əgər kimlər ki bizim YouTube kanalımıza abunə olmayıbsa, xahişimiz budur ki, kanalımıza abunə olun, bəyənin, paylaşın. Eyni zamanda rəy yazmaqda bizdən əsirgəməyin. Bir də qeyd edim ki, bu tür sınavların PDF variantını əldə etmək istəyirsinizsə, qeyd edilən 051-785-1525 bu nömrə ilə əlaqə saxlayırsınız. Bizim tam ödənişsiz WhatsApp qrupumuz fəaliyyət göstərir. Həmin WhatsApp qrupa həftədə 3 dəfə bu tip sınavlar və sınaqların izahı göndərilir. Siz də yararlana bilərsiniz. Başla birinci sualla. Deyir, bu kitab sənindir, dedim. Qardaşım göndər. Baxın, bu vasitəsiz nitqdir və vasitəsiz nitqdə durğu şərtlərinin düşməsi İstər sertifikasiya imtihanında, istər MİQ imtihanında bu tip suallar sizin qarşınıza çıxacaq. Bu kitab mən sənindir, qardaşın günü. Baxın, dedim sözün silisi öyrəcək. Bu kitab sənindir, qardaşın günü. Bax, bu vasitəsiz nitqdir. Elə deyilmi? Dedim demək müəllifin sözüdür. İndi qayıdırıq geri. Vasitəsiz nitq istəyəcək, dırnaqlar açılır. Bu kitab sənindir. Dediyi, düşündüyü, bu kimi ifadələr ortada gələndə vergül tiri, vergül tiri, vergül tiri, vergül tiri istifadə edir. Vergül tiri, vergül tiri istifadə edir. Və qardaşım gəlin, dırnaqla bağla. Mütləq diqqətli oluruq, ha. Mən dırnağı bu kitab sənindirdən sonra bağlamadım. Çünki hələ onun vasitəsiz nitqi davam edir. Bu kitab sənindir, dedim, qardaşım gəlin. Vergül tiri, vergül tiri. Dırnaqlar açıldı, vergül tiri, vergül tiridən istifadə edəcəksən. Cavab olacaq, demək ki, dırnaqlar 2 vergül 2 tiri. Yana bəndi. Gəldi 2. Biri mürəkkəb cümlədir. Mən dedim, mən işdim. Bax, məmlər, bu kimi ifadələrdə bəzən qarışdırılır. Necə qarışdırılır? Bax, gəlin cümlə birini təhlil edin. Nə etdim dediyim? Kim dedi mən? Nə etdim eşitdim? Kim eşitdim mən? Hər mübtədanın, hər xəbərin arzi mübtədası var. Əlbəttə ki, var. Eşitdim mən, dedim mən. Bəzən bu kimi ifadə çaşırlar ki, ay məlim, deyən də mənim eşitəmdir. Bəli, deyən də səndən, eşitən də sənsən, öz yerin. Amma ayrar mübtədalar var. Əgər mən bu cümləni buzur tətbiq etsədim, baxın, mən dedim, eşitdim. Bu sadədir artıq. Çünki hər ikisi bir mübtədaya aiddir, mənə aiddir. Amma axı bunun növbəti öz mübtədası gəlib bura. Nə olsun ki, eyni şəxslərdir? Axı, müxtəlif mübtədaları var. Ona görə bu mürəkkəb cümlə götürüləcək. Qeyd etdim ki, desəydim ki, mən dedim, eşitdim. Hə. Bu oldu sadə. Amma bunun mübtədası yerinə qayıtdısa, sən bunu sadə deyəməzsən. Nə etdim, eşitdim, kim eşitdim mən? Nə etdim, dedim, kim dedi mən? Bu mürəkkəbdir. Edəcəm dedim, amma etmədim. Baxın, bu sadədir. Amma edəcəm dedim, mən etmədim olsaydı mürəkkəb olardı. Çünki burada edən də mənəm, deyən də mənəm, etməyən də mənəm. Bu sadə. Ayrı mübtədaları cümlədə göstərilməyib. Cümlədə göstərilsəydi biz onu mürəkkəb deyərdik. Anlar gah yeri gah da yıxılırdı. Bəli, burada yeriyən də anlardı, yıxılan da anlardı. Hər ikisi bir anlara mübtəda etdim. Maşın dayandı, qapını açdım. Baxın, bu ifadəni bəzən çaşıb mürəkkəb şey mi götürürlər? Baxın, nə etdim, açdım. Nəyə açdım qapını? Tamamla. Kim açdı mən? Bunun mübtədası əvvəldə. Elə deyil. Mübtədada buraxılıb. Nə zaman qapını açdım? Sual verim. Nə zaman qapını açdım? Maşının dayananda. Bu da sənin zaman zərfin. İkinci mübtəda hanı burada? Nəyə görə deyirəm? Bəzən maşını götürüb mübtəda kimi verir. Nədən dayananda, nə dayananda maşın? Elə deyil ha. Sən cümlə təhlil et. Maşın dayananda birlikdə fəli bağlama tərkibidir və zaman zərfliyidir. Və bunun bir dənə mübtədası var da buraxılıb mən. Bir dənə o da buraxılıb. Bu da sadədir. Yaz gəldi, hər tərəfi gözəlləşdirdi. Nə etdi gözəlləşdirdi? Nə gözəlləşdirib yaz? Nə etdi gəldi? Nə gəldi yaz? Gözəlləşdirən də yazdı, gələn də yazdı. Haranı? Hər tərəf. Bu da sən tamamlıq. Əgər mən bu ifadəni hər tərəf desəydim, yaz gəldi, hər tərəf gözəlləşdi. Hər tərəf gözəl. Ay, iyini silsən burada, bəli, onda olacaq mürəkkəb cümlə. Və onun təhlil sıxımı belə olacaq. Olacaq mürəkkəb cümlə. Nə etdi? Gəldi. Nə gəldi yaz? Nə etdi gözəlləşdi? Nə gözəlləşdi? Hər tərəf. Bu mürəkkəb olardı. Amma burada tamamlıqda axı hər tərəfi ifadəsi var. Ona görə hər tərəfi tamamlıq olduğu üçün artıq bu cümlə sadə götürür. Nə etdi gözəlləşdirdi? Nə gözəlləşdirdi yaz? Nə etdi gəldi? Nə gəldi yaz? Haranı hər tərəf. Bu da sənin tamamlıq. Ona görə cavab olacaq 2 də A bəndi. 3. Hansı cümləni intonasiya vasitəsilə sual cümlə çevirmək olmaz? Bura bizim sinifdir. Bax, sual verim. Bura bizim sinifdir. Bəli. Bizimlə getməlisən. Mən dedim. Bax, intonasiyanı mən hər birisini suala çevirə bilirəm. Sənin balın yüksək olacaq.
Amma sən bu gün gəl. Sən bu gün gəl. Belə bir ifadə var mı? Yox. Demək, əmr cümləsi mən intonasiya vasitəsilə sual cümləsinə çevirə bilmərəm. Cavab odur 3-də B bəndi. Bir əmr cümləsidir. Biz dedik ki, əmr cümləsinin xəbəri mütləq fe'lin əmr şəklində olmalıdır. Sabah tez gəl. Bəli, əmr cümləsi. Sabah məni də apar. Əmr cümləsi. Gəl gedək. Əmr cümləsi. Bu işi belə qoyma əmridir. Amma bu günə gün çatmaz. Bu ifadədə bax mənimlə. Bu günə gün çatar. Çatar. Çat. Arar. Zaman keçirsiz. Elə deyil. Bu günə gün çatar. Burada arar şəkilçisi inkardan maza çevirir. Belə deyil mi? Çat. M inkarlıq. Arar da aza çevirir. Belə deyil. Çatmaz. Bu biz dedik ki, harda zaman şəkilçisi görürük. O fe'lin xəbər şəklindədir. Və burada xəbər şəklindədir. Əmr şəklində deyil artıq. Və bu nəqli cümlə hesab olunur. Bu artıq nəqli cümlədir, əmr cümləsi deyil. Çünki xəbər şəklindədir. Fe'lin xəbər şəklindədirsə, mən ona əmr cümləsi deyə bilmərəm. Çünki fe'lin əmr cümləsi, ümumiyyətlə əmr cümlə fe'lin əmr şəklində olmalıdır. B bəndə verilən ifadə isə əmr şəklində deyil, xəbər şəklindədir. Ona görə o nəqli cümlədir. Cavab oca 4-də 1. 5. Həmcins təyinli işlənən cümləni seçin. Həmcins təyinli, biz dedik ki, həmcins təyinli o zaman olur ki, eyni şəxsi, eyni əşya, eyni üzvü izah etsin. Baxın, dünənki gün maraqlı və gözəl idi. Burada görək təyinlər var. Baxın, gözəl idi, maraqlı, bunlar təyinlər deyil ha. Gözəldir, xəbər, maraqlıdır. Nə maraqlıdır gün, hansı gün, dünənki gün. Burada bir dənə təyin var da dünənki. Maraqlı, gözəl burada təyin deyil ha. Bunlar həmcins xəbərlərdir. Dünənki gün maraqlı idi, gözəl. Sadəcə burada idini ixtisar edib. Gözəl idi, maraqlı idi. Gözəldir, maraqlıdır. Buna mən həmcins deyə bilmərəm. Amma bunu belə desəydim, maraqlı gözəl gün. Baxın, bu ifadədə mən idini seçdim, yazsın maraqlı gözəl gün. Belə yazsaydım, bəli, maraqlı gün, gözəl gün. Onda həmcins olardı. Amma bunun hal-hazırda bunun xəbər hissəciyi var, idi hissəciyi var. Bu xəbər şəklindədir. Gözəl idi, maraqlı idi. Bunlar xəbərlərdir. Sənin gözəl qəşəng qızın bizi salamladı. Bax, nə etdi salamladı? Kim salamladı bizi? Bizi kim salamlayayım? Sənin gözəl qəşəng qızın. Baxın, bu üçüncü növ təyini söz birləşməsi. Köhnə adı ilə desək. Və üçüncü təyini söz birləşməsi. Arasında nə qədər söz gəlsə, onu ayrı təhlil edə bilmərik. Sənin qızın, bu üçüncü növ deyil. Arasında nə olsun gözəl qəşəng söz var? Bunlar heç bir rol oynamırlar. Çünki üçüncü növ parçalanmır. Bir sola cavab verir, bir cümləsi olur. Onun üçün mən bunlara təyin deyə bilmərəm. Burada var, sənin gözəl qəşəng qızın müftada bizi tamamını salamladı xəbər. Bu da getdi. Qara çarşaflı qadın bizi yaxınlaşdı. Nə etdi yaxınlaşdı? Kim yaxınlaşdı qadın? Kimə bizə? Hansı qadın? Baxın, hansı qadın çarşaflı qadın? Necə çarşaflı qara çarşaflı? Bu cümlədə təyinlər var, bəli. Amma həmcins deyirlər. Həmcins təyinlər eyni şəxsi əşya aid olmalı. Gəl görək, eyni şəxsi əşya aiddir. Qara çarşaba aiddir, çarşab qadına aiddir. Yəni, bunlar o zaman həmcins olardılar ki, həm qara, həm də çarşablı qadına aid olsun. Qara qadın, çarşablı qadın. Burada qara qadına aid deyil. Qara çarşabatı, çarşab qadına. Bunlara deyirlər qeyri həmcins təyinli. Çünki hər birisi ayrı şəxsə, ayrı əşya, ayrı cümlə özünü izah edir. Eyni cümlə özünü izah etsəydim, mən onu həmcins deyərdim. Bu da getdi. Ətirli və gözəl gülləri görəndə heyran qalırsan. Baxın, nə edirsən? Heyran qalırsan. Nə zaman heyran qalırsan? Ətirli və gözəl gülləri görəndə. Artıq bu zərflik də. Burada artıq tərkib də. Mən tərkibin daxilində həmcins axtara bilmərəm. Çünki bu feili bağlama tərkibidir. Görəndə, anda, əndə. Heyran qalırsan, nə zaman ətirli gözəl gülləri görəndə. Bu tərkibdir. Mən burada həmcins götürə bilmərəm. Şirin və təzə meyvələr bağdan dərli. Bəli, dərliyib. Nə dərliyib meyvələr? Hansı meyvələr şirin meyvələr? Hansı meyvələr təzə meyvələr? Təzə meyvə, şirin meyvə. Eyni həmcins izah etdiyi, bəli, haradan bağdan. Bu da zərflik. Cavab olsa nə? Eybəndi. 6. Hansı cümlədə tamamlıq zərflə ifadə olunubdur? Aşağıya düş. Sözüm var. Baxın, nə var xəbər? Nə var sözüm? Nə düş? Haraya, aşağıya. Bu zərflikdir. Burada tamamlıq deyilən bir anlaş yoxdur. Kitabı alandı gec idi. Gec idi. Nə zaman kitabı alandı? Bu da zərflikdir. Burada tamamlıq deyilən ifadə yoxdur. Aşağını sən təmizlə yuxarını. Bax, nə et? Təmizlə. Haranı təmizlə aşağını. Kim təmizləsin sən? Baxın, haranı aşağını. Mütləq diqqətli olun. Haranı tamamlığın sualıdır. Zərfliyin belə bir sualı yoxdur. Haranı mütləq onu tamamlıq yuxarıdır.
Yuxarını da mən təmizləyim. Nə edim, mən təmizləyim? Kim mən? Haran yuxarını. Yuxarını sən təmizlə aşağıma. Haran yuxarını, haran aşağına. Tamamlıqdır bu. Zabaca ceybəndir. Dənizi görəndə elə sevindim ki, nə etdim sevindim? Kim sevindi? Mən. Mübtəda buraxılıb. Elə burada ədatdır getdi. Nə zaman sevindim dənizi görəndə? Bu da zaman zərflik. Bilir, bilirsən, mən onu sevirəm. Baxın, nə edirsən bilirsən, nə edirəm sevirəm. Bu mürəkkəb cümlədə iki dənə xəbər var. Nə edirsən bilirsən, nə edirəm sevirəm. Kimi, onu, kim mən? Burada tamamlıq, nədir bu? Şəxs əvəzindən ifadə olunur. Onu sevirəm kimi. Bu da getdi. Qaldı yerdə nə? C, bəndi. Getdi. Verilən cümlələrdən birində mübtəda və xəbər kəmiyyətə görə uzlaşmır. Baxın, kəmiyyətə uzlaşmasın. Uşaqların çoxu bu işi bacarmadı. Nə etdi bacarmadı? Kim bacarmadı uşaqların çoxu? Bu sənin mübtədan. Elədir. Mən də. Mütləq diqqətli olun. İkinci, üçüncü təyini söz birləşməsində. Baxın, uşaqlar burada sizi çaşdırmasın. Ha? Ümumiyyətlə, təyini söz birləşməsi qabağınıza çıxdısa əgər, bunun əsas tərəfinə baxın. Əsas tərəfin hanı burada? Uşaqların çoxu. Çox. Çoxu sözü təkdədir cəmdədir. Təkdə. Demək, əsas tərəf təkdədirsə, sənin xəbərin təkdə olmalıdır. Təkdədir, heç bir sıxıntı yoxdur düzgün. Uşaqlar gəldilər. Uşaqlar gəldilər. Xəbər də cəmdir, mübtəda da cəmdir. Düz. Quzular mələşirlər. Quzular da cəmdir, mələşirlər də cəmdir. Atlar gəlin sadə qaçırlar. Atlar da cəmdir, qaçırlar da cəmdir. Kəndin cavanı bu belə qoymaz. Baxın, kəndin cavanı bunun əsas tərəfi cəmdədir, cavanlar. Amma qoymaz təkdir. Demək, necə olmalı? Qoymazlar. Demək, kəmiyyətə görə uzlaşma pozuldu. Cavab olacaq nə? Evet. 8. İsmi xəbərli cümlənin hansıdır? Bizdə ismi xəbərli cümlə adlardan ifadə olunur. Məstər feli sifətdən ifadə olunur. Gəl baxaq. Deyirəm, nə gəzirsən qoca qartal? Bu xitabdır. Deyirəm, nə gəzirsən? Nə gəzmək? Feli xəbərin sualıdır. Elə deyilmi? Məsələn, gedirəm, gəlirəm, baxıram, yatıram, dururam. Nə gəzirsən? İş görürəm. Bu feli xəbərin sualıdır. İsmi xəbərin sualıdır. Sənin məndə nişan üzüyün var. Baxın, var xəbər. Bax, var xəbər. Nə var? Nişan üzüyün. Nə var nişan üzüyün? Kimin? Sənin. Sənin məndə nişan. Üzr istəyirəm. Bax, bu necədir? Sənin məndə nişan üzüyün var. Baxın, var müstəcil xəbər. Nə var? Sənin məndə nişan üzüyün. Baxın, sənin nişan üzüyün. Bu üçüncü nötəni söz birləşməsi. Elə deyil. Sənin nişan üzüyün. Üçüncü nötəni söz birləşməsidir. Bəli. Var müstəcil xəbərdir. İsmi xəbərdir. Var, yox, bəs, mümkün, gərək. Bu tipli sözlər müstəqil şey isim xəbərlərdir. Elə deyil. Var, nə var? Sənin nişan üzüyün. Bu da sənin mübtədadır. İsmi xəbərdən ibarətdir. Bəli, cavab oca nə? Bəy, bəli. Digərlərini baxaq. Bu gün burada nə edəcəksən? Yəni nə etmək feili xəbərin sualıdır. Atam heç demədən yavaşca həyatdan çıxdı feili xəbərdir. O bu imtahanı keçə bilmədi, keçə bilmək feili xəbərdir və s. Cavab oca nə? 8-də B bəli. Bunun cavabına baxaq bir. Deyəsən cavabında bu səhvlik var ya yox? 8-də C yazıb. Gördünüzmü? Deyirəm nəsə bunun cavabında səhvlik olmalıdır. C nədir ki C yazılıb bunun cavabında? Bax hələ. Bu gün burada nə edəcəksən? İsmi xəbər cümlə hansıdır? Xeyr, nə edəcəksən? Yox. Nə edəcəksən? Feili xəbərin sualıdır. Demək mənim burada 8-də olacaq nə? B bəndi. Bunun cavabını burada düzəliş edək. 8-də olacaq, baxın, 8-də olacaq B bəndi. 8-də B. 8 gəldi 9. Hansı cümlədə mübtəda yoxdur? Mən bilirəm nələr çəkmisən. Baxın, nələr çəkmisən, nələri çəkmisən. Baxın, bu ifadədə bax, nə edirəm? Bilirəm. Bax, nə edirəm? Bilirəm. Elədir. Kim bilirəm? Mübtədası var. Mən bilirəm, bu mürəkkəb cümlədə. Mən bilirəm ki, nələr çəkmisən. Məsələn, bəla çəkmişəm, dərd çəkmişəm, nələr çəkmişəm. Bax, nə edirəm? Kim bilirəm? Bu mübtədası var. Bəli, bu getdi. Uşaqlar geri qayıdanda artıq gec idi. Baxın, gec idi. Artıq ədatdır getdi. Nə zaman gec idi? Uşaqlar geri qayıdanda. Bax, uşaqlar geri qayıdanda. Feli bağlama tərkibidir. Cümlədə zaman zərfidir. Bəli, cavab olsun. Bir mübtəlası yoxdur. Bizim dostluğumuz bura qədər imiş. Nə bura qədər imiş? Bizim dostluğum. Baxın, bura qədər imiş xəbər. Nə? Bizim dostluğum mübtəlası. Bura elə gözəldir ki, gözəldir. Hara gözəldir bura? Mübtəda. Sinif rəhbəri Altay müəllim bizi qarşıladı. Nə etdi qarşıladı? Kim qarşıladı Altay müəllim? Hansı Altay müəllim? Sinif rəhbəri Altay müəllim. Kimi bizi? Cavab oca nə? Beybən. Uşaq geri qayıdı. O, demək ki, zaman zərfliyidir və feil bağlama tərkibidir. 10. Hansı mürəkkəb adın yazılışında səhvlik var? Azərbaycan Respublikasının səhiyyə anası. Məlumlar, bax, bu ifadəni unutmayın.
İndi izah edeceğim sual sizi bir çox hallarda vəziyyətdən çıxardacaq. Baxın, ümumiyyətlə nazir sözü var ha. Nazir sözü gördüyünüz. İstənilən vəziyyət. Bir dənə baş nazirdən başqa. Baş nazirdən başqa. Baş nazir, nazir sözünkü gördüyünüz. Bir dənə baş nazir istisnada baş böyüklə yazılmalıdır. Bu heç. Nazir sözünkü gördüyünüz. Nazirdən əvvəlcə sahə hissəsi var ha. Sahə, səhiyyə, kənd təsərrüfatı, elm və təhsil. Nazirdən əvvəl gələn sahə hissəsi mütləq və mütləq kiçik hərflə yazılmalıdır. Nazirlik demirəm ha. Məsələn, Azərbaycan üzrə xarici işlər naziri. Bu düzdür, bəli. Nazirlikdir bu, qurumdur. Bunu demirəm. Əgər nazir sözünün özünü görsən, özünə və gələn səhiyyədir. Hər hansı bir sahəni bildirir. O kiçik hərf olacaq. Səhiyyə naziri düzgün, kənd təsərrüfat naziri düzgün. Bax, elm sözü kiçikdir onun. Çünki nazir sözünün əvvəl gələn təhsil və ümumiyyətlə sahə bildirən hissə kiçikdir olmalı. Burada elmi kiçikdən verməlidir. Böyük deməyəcə səhv verir. Cavab olacaq C məndir. Xarici nazir düzdür. Dövlət təhlükəsizlik xidməti düzdür. Cavab olacaq nə? Elm və təhsil naziri. Cavab olacaq onda C məndir. 11. Bir ismin birləşmə deyil. Tələbənin oxuyun. Biz dedik ki, ismin birləşmə nədir? Əsas tərəfi adlardan ifadə olunsun. Plus da məsdər fiil sifət. İsimləşibsə o da ismin birləşmədir. Tələbənin oxuyanı. Üçüncü növdür. Bəli, tələbənin oxuyanı. Fiil sifət isimləşib. Bəli, bu ismin birləşmə. Sənin yazdığın. Biz dedik ki, dığı deyil. Plus da acaq əzə. Bax, bu iki ifadə unutmayın. Əsas tərəfdə əgər dığı deyil görürsünüzsə, dığı deyil, dığı deyil görürsünüzsə və eyni zamanda acaq görürsünüzsə, yazılacaq məktub görüləcək iki ifadəni görürsünüzsə, o istənilən halda feili birləşmədir. Sənin yazdığın bu feili birləşmədir. Cavab oldu bibim. Bizim oxumağımız ismi birləşmə, bizim tərəflər ismi birləşmə, ucadır ismi birləşmə. Cavab oldu nə? Bibim. İstənilən vəziyyətdə o feili birləşmədir. 12. Verilən köməkçinin nitqisələrindən hansı şəkil qəbul edə bilər? Bax mənim, biz dedik ki, qoşma, qoşulduğu söz demişdə bir cümləsi var. Elədir. Gəl. Deyirəm ki, bu sənin kimlərdəndir. Bax, yazıram ki, sənin kimilər. Sənin kimlər məsələn mənə çox əzab verdi. Kimi sözü qəbul etdi? Kimi? Qoşma qəbul etdi söz? Bəli, sənin kimlər. Demək nə olacaq? Qoşma cavab olacaq B-bəndə. 13. Verilən cümlələrdən birində ədad yoxdur. Bircə sənə inanıram. Yalnız təkcə bircə məhdudlaşdırıcı ədad var. Bircə o günlər gəlsəydi arzu ədadı. Bir gəl görüm özün harda qalıbsan. Biz dedik ki, harda biri 2 ilə əvəz edə bilirəmsə, bərabərdir saya. Əvəz edə bilərəm burada. Bir gəl görüm özün harda qalıbsan. 2 gəl görüm. Deyə bilmərəm ki, ədad. Bir deyən olmadı nədir? Nədir bu? 2 deyən olmadı. Deyə bilərəm. Amma bir kitab da olsa bəs edər mənə. 2 kitab olsa bəs edər mənə. Elədir. Cavab olacaq burada nə yəni? Çünki o sayıdır. Ümumiyyətlə, baxın mənimlə, harada 1-2-ni əvəz edə bilirsinizsə, o saydır. Mütləq və mütləq diqqətli olun. 14. Hansı söz təsirlik halda deyil? Halda deyil. Ağzı. Baxın mənimlə, ağız biz dedik ki, ağızdır, alındır, burundur, qayındır, qoyundur. Bu kimi ifadələrdə mütləq diqqətli olun. Əgər söz sonunda saat düşürsə, o, nədir bu, mənsubiyyə şəkilçisidir. Düşməyibsə, təsirlik halda. Baxın, ağız təsirlik halda. Burun təsiri çaldı, qarın təsiri çaldı. Qoyun sözü düşüb, bax oğul təsiri, qoyun sözü düşmə var. Dedi ki, ağız, alın, burun, qayın, qoyun, bu kimi ifadələr söz sonu saat düşürsə, o mənsubiyyət şəkilçisidir. Demək cavab olacaq nə? Deyib mən. Çünki burada söz sonu saat düşdüyü üçün o mənsubiyyət şəkilçisidir. Cavab olacaq 14-də deyib məndir. 15. Verilən cümlələrdən birində zərf hərəkəti izah etmir. Dünən gələndə yağış yağırdı. Baxın, dünən gələndə. Hərəkəti izah etdi. Bəli. Axşam isə baxın, isti idi. Nə zaman axşam? Bu zərflik. Elədir. Ta ki, xəttini çəkmir. Çünki biz zərfi soruşur. Zərfliyi soruşmur. Baxın, mələr. İsti idi. İsti idi hansı nitq səsə. Sifət deyil. Axşam nədir zərf? Sifət nəyə izah edib zərf? Gördün necə? Axşam sifəti, axşam zərfi isti sifətini izah edib. Elədir. İstidən təhlil. Burada ümumiyyətlə zərf yoxdur, mələr. İstidən çıxışlıq halı olan sifətdir, getdi. Yaxşı oxumaq hərəkəti izah etdi. Yaxınlıqda durma təhlükə. Baxın, yaxınlıq yer zərfidir, hərəkəti izah edib. Cavab olacaq nə? B-bən. Çünki axşam istiydi. İstiydi artıq sifətdir. Axşam zaman zərf isti sifətini izah edib. 16. Hansı sözün yazılışını iki cür düşünmək olmaz? Yazılışını. Baxın, körpəyə üçün bir iki cür necə düşünə bilərəm? Bir düşünə bilərəm ki, körpəyə, uşaq mənasında bir düşünə bilərəm körpüyə.
Körpüye. Bir körpə, bir de körpü. Hər ikisinin tələffüzü körpüyədir. Bu getdi. Qalıya. Bir düşünə bilərəm. Qalaya. Qala mənasında. Elə deyil. Qala mənasında. Bir düşünə bilərəm nə? Məsələn, qala, qalıya. Qalaya. Qalamaq sözü. Bir de necə düşünə bilərəm? Elə qalaya. Bir de məsələn, o ocağı qalaya. İki de eynidir. Qalaya. Elə deyil. Bir var qala sözü. Qala feili də. Qala ismi daha doğrusu. Qala, məsələn, bürc qala mənasında. Deyirəm, qalaya gedirəm. Bir de var, deyirəm, kaş olacağı qalaya. Yenə də qaladır. Hər ikisində eynidir. Düşünə bilmərəm. Bu beybəndir. Amma aşağıda yəni səhvlik harda? Baxın, mərhəmətli sözünü iki cür düşünə bilərəm. Necə? Bir yazıram ki, mərhəmətli. Mərhəmətli. Belə düşünə bilərəm. Bir yazıram, mərhəmətdir. Mərhəmətdir. Bu hər iki sözün tələffüzü mərhəmətli kimi olur. Mərhəmətli də mərhəmətdir. Mərhəmətdir sözü də mərhəmət kimi tələffüz olunur. Cəsarətli. Yenə də cəsarətli sözü də bu cür tələffüz olunur. Cəsarətdir sözü də bu cür tələffüz. Cəsarətdir. Cəsarətdir. Cəsarətli. Cəsarətdir. Yazdı müəllim burada yazdırdı da səhvliyi var. Niyə görə səhvliyi var deyim. Baxın yazdır sözü var ha. Yazdır sözü ancaq mən bunu fel kimi düşünə bilərəm. Yazdırmaq. Yazdırmaq. Hey, sual verirsiniz ay müəllim. Axı yazdır ismi də var dilimizdə. Yazdır ismi var ha. Yazdır ismi. Yazdır, bahardır, qışdır. O söz tələffüz olunur yazdı. Yazdı kimi tələffüz olunur. Və yazdır, əgər mən burada yazdır feilindən söhbət gedirsə, əgər yazdır feilindən söhbət gedirsə, mütləq o dırdır qalmalıdır yerində. Biz dediyimiz yazdı, bahardı, onun tələffüzü yazdı kimi oldu. Demək burada həm B-dir, həm D-dir. Cavab həm B, həm D. Nəyəsə qaçırtmaq üçün gözdən. Qalaya sözü deməli qalaya mənasında, ocağı qalaya, qaladır yenə də, qalamaq feili var, bir də qala sözü var. Həm B-dir, həm D-dir. Bunun burada cavabında görə nə yazmışıq əli cavabında? Neçən sual idi bu? 16. 16 E verilib, amma eyni zamanda B də var. Deməli B də düzdür, E də düzdür. P də son düzələşini edərik. Həm B, həm D. 17. Gəlik nə? Hansı cümlədə tərkib yoxdur? Günəş batanda hazırlıq görün. Bax, nə edin? Hazırlıq görün. Nə zaman günəş batanda? Bu sənin, nədir bu? Tərkibin. Plus sen mester fesi bağlama gördün. Evvelce güneş sözü var ha. Get onun haberden uzlaştır. Gör hele uzlaştısa tercibe dahil değil. Uzlaşmadısa tercibe dahil değil. Güneş gör. Böyle bir ifade var. Yok. Demek ki nedir bu? Tercibe dahildir. Bu ki tercih. Dünya malı aldı olanlar hoşbaxt olabilmezler. Bakın hoşbaxt olmak. Ne der? Hoşbaxt olabilmezler. Kimler hoşbaxt olmalı? Dünya malını aldı olanlar. Feli sifat tercibi. Gitti. Eli gelende işler bitmişti. Əli gələndə işləri bitirmişdi. Nə etmə bitirmişdi? Kim bitirib? Əli. Nəyi bitirib işləri? Nə zaman gələndə? Bax, burada tərkib yox. Çünki birbaşa Əli ilə xəbər uzlaşır. Əli bitirmişdi. Bəli. Demək tərkibə daxil deyil. Müstəqildir. Mübtədadır. Caboca nə? C bəndi. İşləri qaydasına salan Əli bizə kömək edəcək. Necə kömək edəcək? Kömək olacaq. Kimə? Bizə. Kim kömək olacaq? Əli. Hansı Əli? İşləri qaydasına salan Əli. Bu da təyin. Nədir bu? Tərkib var. Feili sifət tərkibi. İşimiz xalqı parlaq gələcək çıxarmalıdır. Baxın, bu cür ifadələrdə mütləq diqqətli olun. Xalqı parlaq gələcək çıxarma ifadəsi var. Ha? Bura, bunu neyir? Mübtədanın xəbərin yerini dəyişir. Baxın, yazarım ki, xalqı parlaq gələcək çıxarmaq. Dırdırı seyirəm, işimizdir. İşimizdir. Nədir işimizdir? Nə? Xalqı parlaq gələcək çıxarmaq. Demek bu hissə bütöv nə yaradıb? Tərkib yaradıb. Nə tərkibidir? Məsdər tərkibi. Elə deyilmi? Xalqı para gələ çıxarım. Bu məsdər tərkibidir. Nədir işimizdir? Demek burada mən xəbəri necə götürəcəm? İndi qayıdıram əvvələ. Xəbəri necə götürəcəm? Nədir? Xalqı parlaq gələcək çıxarmaqdır xəbər. Nə işimiz? Burada tərkib var. Demek cavab oldu nə? 17-də C bəndi. 18. Biri feili sifətin sifətə aid xüsusiyyəti ola bilməz. Necə, nə cür, hansı ona cavab vermiş? Bəli, feil sifətin sifətini oxusa. Tərkib, baxın mənim, tərkib yaratmaq feil sifətin feilə aid olan xüsusiyyətidir. Sifətin xüsusiyyəti deyil, feilə aid olan xüsusiyyətidir. Çünki, nədir bu? Məsələ feil sifətin feili bağlama tərkib yaradır. Və feil sifətin tərkib yaratmaq
feili aid xüsusiyyətdir. İsimləşə bilmir. Bəli. Sifət də isimləşir, feili sifət də isimləşir. Düzdür. Cümlədə isimdən əvvəl gəlmiş. Bəli. Yeməli meyvə gözəl insan. Düzdür. Cümlədə təyin olunub. Bəli. Həm feili sifət, həm də sifət cümlə təyin olunurlar. Amma tərkib edəndə onun feili aid olan xüsusiyyəti. Cavab olacaq 18-də B bəndidir. Biri sadə feil deyil. Saralmaq sadə. Sarıdır, saraldı. Dağıtmaq sadə. Baxın, dağıtmaqdır, dağıntıdır, dağılmaqdır. Bu kimi ifadə sadədir. Ha, mənimlə. Çünki dağdan dağıtın heç bir yaxınlığı yoxdur. Dəyişmək sadə. Qaldırmaq sadə. Ələmək amma əl. Ələ, ələmək. Bəzi soru, ay müəllim, əli ilə əl, əldən ələnin nə aidiyyəti var? Çünki biz nə isə ələyəndə əlimizdən ələyirik. Əl, ələ. Elə deyirmi? Əl, ələ, ələ. Bax, ələmək sözü düzəltmə cavab olacaq E bəndə. 20. Hansı sual cümlədə o bu əvəzindən sonra feil qoyulmalıdır? Bizim qaydamız var ki, o'dan bu'dan sonra feil, əvəzlik və köməkçi nitq hissələri gələrsə, feil qoyulmaz. Amma modal sözdən nida istisna. Çünki modal söz harda gəlir gəlsin, cümlədə əvvəldə gəlsə modal söz, özündən sonra ortada gəlsə hər iki tərəfindən, axıda isə onun əvvəl vergi qoy. Elə deyil. Gəlin A bəndə bax. Deyir, o əlbəttə sənə inan. Burada əlbəttə köməkçi nitq hissəsidir. Düzdür, tamam, doğrudur. Amma əlbəttə modal söz olduğu üçün cümlənin ortasına gələndə hər iki tərəfinə vergül qoyur. O, əlbəttə sənə nə? Sənə inan. Demək burada qoyulan vergül əslində onun vergülü deyil, ha? Modal sözün vergüldür. Və oldan sonra vergül qoyulmalıdır. Cavab olacaq nə? A bəndə. İndi baxın, bu diğer babalarımızın yurdudur. Biz dedik ki, o bu, baxın, o bu. O və bu. Bu ifadələrin işarə əvəzli mövqeyində çıxış edəndə heç vaxt vergül qoyulmaz. Heç vaxt vergül qoyulmaz. Mütləq diqqətli olur. Bu diyar babalarımızın yurdudur. Hansı diyar bu diyar işarədir? Onu görmək çoxdan çağırışımdır, yoxdur. O gələndə məni gördü. Fail olduğu üçün fail gələndə qoymuram. O mənim çox mənim son şansım idi. Ondan sonra əvəzlik gəlib, vergül qoymayacaqsan. Cavab oldu nə? A bəndi. Nəyə görə? Çünki orada modal söz gəlib. 21. İsmin hansı halı ismə məxsus bütün qrama şəkli qəbul edir bilməz. İndi gəl birinci əvvəl sayaq. İsmə məxsus qrama şəkli hansılardır? Cəmdir. Yazıram ki, lar, cəm. Sonra haldır. Məsələn, dan. Cəm, hal. Sonra mənsubiyyətdir. Bir də xəbərlikdir. Elə deyək, xəbərlikdir. İndi gəl bax. Adlı halın şəkilçisi var. Və geyərikanın şəkilçisi var. Təsirkanın şəkilçisi var. Çıxılan şəkilçisi var. Yerikanın şəkilçisi var. Elə deyək. İsmə bütün şəkilçisi qəbul edə bilməz deyirsə əgər. Baxın, adlı hal şəkilçisi var. Yox, adın şəkilçisi yoxdur ki, elə deyilmi? Demək ki, adlı hal şəkilçisi qəbul edə bilməz. Hal ki, qəbul edə qaldı yerdə nə üçün? Demək, adlı hal ismə məxsus bütün şəkilçisi qəbul edə bilməz. Bu bir. Bir üstü mədələr. Burada nədir səhvdir? İkinci hansı cavabı? Təsirlik halda xəbərlik qəbul edə bilmir. Demək, ismə məxsus şəkilçisi qəbul etməyən iki hal var. Bir adlı haldır, iki təsirlik haldır. Burada cavab həm adlı, həm də təsirlik. Cavab olacaq 21-də A və C. 22. Birinin yarandığı nitq hissəsi fərqlidir. Düzgünlük. Baxın, düzgünlük. Elə deyil. Biz dedik ki, sözün nədən yarandığını bilmək istəyirsənsə, axırıncı leksik şəkilçisini sil. Əvvəl kök şəkilçisi ayıraq, sonra silək. Gözəllik. Dala, dalaş, dalaşqan, dalaşqanlıq. Qız, qızdır, qızdırıcı. Gödək, gödəkdir. Gəl baxaq. Görək hələ. Baxın, düzgün. Elə deyil. Axırıncı leks şəkilçiləri sil. Sildim. Bax, axırıncıları silir amma. Görək yerdə nə qalacaq. Düzgün sifət. Bir sifət. Gözəl sifət. Dalaşqan sifət. Qızdır amma sifətdir. Qızdır nədir? Feildir, qızdırmaq feili. Gödəkdə də sifətdir. Gödəkdə də sifət. Amma qızdırmaq nədir? Feildir. Demək, necə tapırıq sözün nədən yarandığını soruşsa, axırıncı leksik şəkilçisini sil, gör yerdə nə qalıb. Qızdırıcı da yerdə qalıb, qızdırmaq feili. Demək, feildən yaranır bu. Fərqdir. Digər amma sifətdən yaranır. 22 olacaq cavab D bəndi. 23-25-ci sualları mətnlə bağlıdır. Bir yaşlı bir bənna həyat yoldaşı və ailəsi ilə birlikdə daha uzaq bir həyat yaşamaq üçün müttəhidinə mütəqaidə çıxmaq istədiyini deyir. Müttəhidinə deyir ki, mənimlə, müttəhid sözündə mənası iş ortağı deməkdir, iş yoldaşı, birgə fəaliyyət göstərdiyin insana müttəhid deyirlər. Müttəhid sözündə ümumiyyətlə birgə deməkdir, müttəhidinə, yəni birgə ortağına deyir. Təqaidə çıxmaq istədiyini deyir. Müttəhid bənnanın təqaidə çıxmasına kədərləndi. Bənnadan sonuncu bir istəyinin olduğunu dedim. Sonuncu dəfə mənə bir ev tikərsənmi?
Bənna könülsüz razılaşdı və işə girişdi. İşi tez bitirməkdən, işi könülsüz gördüyü üçün tikdiyi sonra bu günə qədər tikdiyi bütün evlərdən keyfiyyətsiz oldu. Özünü həsr etmiş olduğu peşəsinə belə son vermək nə bədbəxtlik. Yəni ki, bu qədər gözəl işlər görmüşsən, gəl sonunuz üçün keyfiyyətsiz olsun. Vermək bədbəxtlikdir. İşini bitirdən sonra varlı sahibkar evə baxmaq üçün gəldi. Varlı sahibkar evə baxmaq üçün gəldi. Bu evi sənin indiyə qədərki fəaliyyətinə görə məndən sənə hədiyyə kimi qəbul et. Bəndən çalışdı. Kaş etdikdiyi ev öz evi olacağını bilsəydi, o zaman belə başında etməzdi. Yəni, əgər bilsəydi ki, o ev özünə qalacaq, onu heç başında etməzdi. Elə deyil. Gəlin, baxaq cavablar. Deyir ki, Bənnanın son işi nə üçün uğursuz oldu? Niyə? Çünki işə həvəssiz yanaşmışdı. Cavab olacaq, elə nə? Cibəndi. İşini sevmirdi, yox. Bilir ki, pul, bilir ki, müdürü pul verməyəcək, yox. Öz evi olduğunu bilirdi, yox. Usta kimi formalaşmamışdı, yox. Cavab olacaq, nə? Cibəndi. Mətndə fərqləndiyimiz sözün mənası hansı bənddə düzgün verilib? Müttəhid sözü burada mənalar. Müttəhid sözü mənası qeyd etdiyim kimi iş ortağı, iş birliyi demək. İş ortağı. Cavab olacaq, nə? Cibəndi. 25. Mətndən çıxan fikir. Gördüyün işler senin hayatını formalaştırır. Bəli, baxın, senin gördüğün iş senin hayatını formalaştırır. O bir deyirlər, insanın bəxti taleyi məsələsi var. Çünkü senin gördüğün iş, senin bu dünyada etdiyin hərəkətler, senin bəxtin taleyi şeyin sana geri dönür. Əgər usta o sonuncu işini gözəl görsəydi, onun hayatı ne olardı? Daha da güzel olardı. Gördüğün iş senin hayatını formalaştırır. Cavab olacaq A bəndir. Bir işi görmək üçün çox çalış yox. Ucuz ətin şorbası olmaz yox. Kişi bir işi bilər xalis yox. Ağıl hər şeyin üstündə yox. Cavab olacaq nə? A bəndir. Döşməmlər sizdən sualların izahına baxdıq. Bir iki yerdə söz yox. Səhv məqamlar var idi. Orada inşallah PDF variantı düzəliş olmayacaq. Diqqətinizə görə hər birinizə dərin minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm.